Diqqət uşaqlar, deməli Abdurrahim və Əlibala face to face-i biz bir dəfə elədik, amma müəyyən problemlərə görə Əlibala döyüşə gələ bilmədi. Birinci növbədə izah ilə döyüşə gələ bilmədiyin səbəbidir. Ki mən xəstələnmişdim, qızdırmam qalxmışdı, ona görə döyüşə gəldim. Qızdırması qalxmışdı ona görə. Abdurrahim də dedi ki, əgər bu döyüşə gəlməyibsə məndən qorxub. O demək, düzdür. Və mən bunu çatdırdım. Rəylərdə də yazmışdılar ki, qorxub gəlmir. Əlibala Əlibala qorxub gəlmir. Amma reallıq olaraq Əlibala sənə qarşı video çəkmişdi. Sənə izlətdim. Sən də o videonu gördün. Sən də izləmisən bunun dediyi sözləri. Artıq bizim döyüşümüz bu həftənin 6-cı günü. Ayın neçəsi eləyir? Bu həftənin 6-cı günü. 25-i. 25-i sizin ikinizin döyüşü olacaq. Amma bu dəfə sizin heç birinizin fırlatma şansı yoxdur. Yəni bu sonuncu face to face-dir. Görək bu dəfə bu döyüşdə kim qalib olacaq. Nəsə demək istəyirsən Abdurrahimə döyüşlə bağlı? Ringdə sözümü deyəcəm. Sən ancaq ringdə deyəcəksən. Yəni üzdə heç də demək istəmirsən. Yox, mən demək istəmirəm. Bəs məncə sənin nəsə sözlərin var, maraqlı sözlərin. Mən də belə demək istəmirəm, mənim yumruqlarımız danışsın da döyüşdə. Ancaq yumruq danışsın. Başqa nə demək istəyirsən? Saçını da kəsdirib. Başqa yəni bu papağı birinci... Papağı... Əlsiz. Papağı at başında. Papağı at deyir. Taşır aşağı, qatıqlayır aşağı. Yox, artıq dalaşmaya ehtiyac yoxdur. Sözlərimiz həmişəki kimi ringdə yumruqlarla danışacaq. Və bu arada uşaqlar, çəki fərqi də var, onu da nəzərinizə çatdırım ki, Abdurrahim qalxıb 63 çəkiyə, sən isə 48 çəkidəsən. Amma Abdurrahim, 5 gün sənin vaxtın var çəkini salmağa, ən azından 48-ə düşə bilməsən də 5 kilo maksimum salmaq lazımdır, yaxşı? Yaxşı. Okey uşaqlar, bizi gözləyin, qarşılaşaq bir dənə face to face, amma artıq hərəkət eləmirik ki, problem yaratmayaq, yaxşı mı? Dedim axı artıq hərəkət eləməyin. Yaxşı uşaqlar, davay, dağılışırıq. Hamı bizi gözləsin.